Qədim və unikal mədəniyyətin məkanı, sonsuz gözəlliklərin, ecazkar təbiətin, çox əsrlik mədəniyyətin vətəni Azərbaycan. Bəşər mədəniyyətinin yaranmasında və tərəqqisində mühüm özəllikləri ilə diqqət çəkən Azərbaycan, bugün də müasir dünyaya zəngin potensialı, insan qaynaqları, tükənməz mədəni və təbii sərvətləri ilə çıxır. Artıq Azərbaycan neçə ildir ki, iqtisadi inkişafına görə dünyada lider dövlətdir. Bu isə müstəqil Azərbaycanın iqtisadi uğurlarını və ölkənin inkişafını şərtləndirir. Son bir neçə ildə Azərbaycanın dövlət büdcəsi, valyuta ehtiyatları, sərmayə qoyuluşlarının həcmi artıb, güclü sahibkarlar təbəqəsi yaranıb. Dünya Bankı və Beynəlxalq Maliyyə Korporasiyası Doing Business hesabatında Azərbaycanı 2008-ci ilin ən islahatçı ölkəsi elan edib. 2010-cu ildə isə Fitch Beynəlxalq Rating Agentliyi Azərbaycana ölkəmizin tarixində ilk dəfə olaraq investisiya səviyyəli rating verib. Son illərdə yürütülən iqtisadi siyasətin nəticəsidir ki, Azərbaycanda 900 minə yaxın yeni iş yeri açılıb. Ölkə iqtisadiyyatının 85%-i özəl sektorda formalaşıb. Yoxsulluğun səviyyəsi 49%-dən 11%-ə düşüb. Əhalinin rifah halının daha da yaxşılaşdırılması istiqamətində dövlət proqramları icra edilib. Azərbaycanda qeyri-neft sektorunun inkişafı neft siyasətinin məntiqi davamıdır. Güclü iqtisadiyyatın hər bir ölkənin inkişafında mühüm amil olduğunu bəyan edən Prezident İlham Əliyev, ölkə iqtisadiyyatında qeyri-neft sektorunun çəkisinin artırılması ilə bağlı tədbirlər görür. Bu məsələ regionların sosial-iqtisadi inkişafı dövlət proqramının birinci və ikinci mərhələsində yetərincə əksini tapıb. Son illərdə Azərbaycanda nəhəng infrastruktur layihələrinin, olimpiya idman komplekslərinin inşası gənc nəslin sağlamlığının qorunmasına mühüm töhfələr verib. Azərbaycanda yol nəqliyyat sisteminin təkmilləşdirilməsi, yeni körpülərin və yol ayrıcılarının tikilməsi, magistral yolların salınması sosial yönümlü tədbirlər olmaqla, həm də ölkəmizin malik olduğu iqtisadi qüdrəti nümayişi baxımından da əlverişli imkanlar açır. Səhiyyə sisteminin inkişafı Azərbaycanda dövlət siyasətinin prioritet istiqamətlərindən biri olaraq özünün inkişaf mərhələsini yaşayır. İndi ölkəmizin dörd bir yanında yeni tibb ocaqlarının tikilib əhalinin istifadəsinə verilməsi, əhalinin sağlamlığının qorunmasına dövlət səviyyəsində göstərilən diqqət və qayğının təzahürüdür. Son illərdə yüzlərlə səhiyyə ocağının, müalicə diaqnostika mərkəzlərinin inşası və onların ən müasir avadanlıqla təchiz olunması bu sahədə inqilabi nailiyyətlərlə yadda qalır. Heydər Əliyev Fondunun fəaliyyəti nəticəsində ölkədə ana və uşaq sağlamlığının qorunması, talasemiyadan əziyyət çəkən körpələrin müalicəsi, ümumilikdə Azərbaycan səhiyyəsinin inkişafı ilə bağlı həyata keçirilən zəngin fəaliyyət proqramı ölkədə səhiyyə sisteminin inkişafına mühüm töhfələr verir. Elmin və marifin çox əsrlik tarixinin olduğu Azərbaycanda son bir neçə ildə 2000-ə yaxın məktəbin tikilməsi isə təhsil sistemində ən uğurlu islahat kimi tarixə düşüb. Tikilən məktəblərin maddi-texniki bazası möhkəmləndirilib. Bütün bunlar ölkədə aparılan təhsil islahatlarının mühüm tərkib hissəsi olmaqla, həm də Azərbaycanın gələcəyinin daha etibarlı təminatına geniş imkanlar açır. Bu bir daha təsdiqləyir ki, qara qızılın insan kapitalına çevrilməsi istiqamətində görülən işlər öz bəhrəsini verir və bu baxımdan yeni təhsil ocaqlarının inşası mühüm əhəmiyyət kəsb edir. Heydər Əliyev Fondunun bu sahədə həyata keçirilən dövlət siyasətinə verdiyi dəstək də Azərbaycan ictimaiyyətinin böyük marağına səbəb olur. Azərbaycan, Asiyanı Avropa ilə birləşdirəcək Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin, Oğuz-Qəbələ-Bakı su kəmərinin çəkilməsi kimi iri regional və ölkə daxili layihələrin icrasına nail olub. İnformasiya və kommunikasiya texnologiyalarının tətbiq olunduğu məkan kimi dünyanın diqqətini çəkən Azərbaycanda qeyri-neft sektorunun aparıcı sahələrindən biri olan informasiya-kommunikasiya texnologiyalarının inkişafı yeni nəsil mərhələsinə keçib.
Azərbaycanda insan sağlamlığına təsir edən amillərin aradan qaldırılması, ekoloji tarazlığın qorunması dövlətin strateji fəaliyyət planına daxil olub. Unikal təbii zənginliklərə malik Azərbaycanda turizm infrastrukturunun inkişafı ilə bağlı yaradılan şərait də dövlətin bu sahəyə olan diqqət və qayğısından xəbər verir. Məhz bu amil turistləri Azərbaycana Mavi Xəzərin sahilində bərqərar olan şərqlə qərbin kolorifindən yoğrulan əsrarəngiz paytaxtına Bakıya çəkir. Azərbaycan həm də qədim mədəniyyətin yaranıb formalaşdığı məkan. Şərqdə ilk operanın, Leyli və Məcnunun yarandığı məkan olan Azərbaycan, dünya musiqi irsinə böyük dühalar bəxş edib. Azərbaycan, Üzeyir Hacıbəyev, Müslüm Maqamayev, Qara Qarayev, Niyazi, Fikrət Əmirov, Arif Məlikov kimi onlarla dünya şöhrətli musiqi xadimlərini bəşər mədəniyyətinə bəxş edib. Bugün Azərbaycan musiqisinin, mədəniyyətinin inciləri dünyanı gəzir, xalqımızı və ölkəmizi dünyada təbliğ edir. Bu sənət nümunələri Azərbaycanın nə qədər zəngin mədəniyyətə sahib olduğunu göstərir. Dünya musiqi xəzinəsinin inciləri həm də Azərbaycana gəlir. Dünya şöhrətli sənətkarların, musiqi xadimlərinin Azərbaycanda verdikləri konsertlər, Bakıda və bölgələrdə reallaşan beynəlxalq musiqi festivalları ölkəmizin mədəni dəyərlərə sadiqliyini bir daha nümayiş etdirir. Heydər Əliyev Fondunun təşəbbüsü ilə keçirilən festivallar ölkəmizdə musiqinin özünə məxsus ənənələrinin olduğunu göstərir. Hər dəfə böyük musiqi bayramına çevrilən festivallar yalnız Bakıda deyil, artıq bölgələrdə də reallaşır. Keçmişdən gələn mədəni sərvətlərə diqqət Azərbaycan cəmiyyətinin və dövlətinin təməl prinsipləridir. Bu amil özünü paytaxtın bəzəyinə çevrilən qədim və möhtəşəm sənət abidələrində göstərir. Gündən günə gözəlləşən Bakı, müasir dünyanın iqtisadi inkişaf mərkəzlərindən birinə çevrilir. Bu torpağın insanları keçmişə və qədim mədəniyyətə son dərəcə bağlıdır. Bu diyarın əzəli əbədi sakinlərinin qədim tarixi, onların adət ənənələri bir nağıldır. Bu nağılın baş qəhrəmanı isə öz zəngin mədəniyyəti ilə hər zaman öyünə biləcək Azərbaycandır.